Hər birinizi kanalda hoş gördük, değerli izleyiciler. Videonu diqqətlə və sona qədər izləyin. Yaşasın qəhrəman Azərbaycan ordusu. Ağdərədə atəş səsləri, bir erməni silahlısı yaralandı. Qarabağın Rusiya hərbi kontingentinin müvəqqəti təsir dairəsində növbəti dəfə atəş səsləri işitilib. Musavat.com xəbər verir ki, Rusiya sülh məramları tərəfindən atəşkəs rejiminin pozulması qeyd alınıb. Ağdərə istiqamətində Qarabağdakı qanunsuz erməni hərbi birləşmələrinin bir əskəri yaralanıb. Rusiya Müdafiə Nazirliyinin bülleteninde bildirilir ki, RMK komandanlığı Ermənistan və Azərbaycan tərəfləri ilə birlikdə bu faktla bağlı araşdırma aparır. Deparatçılara son amnisiya şansı, tərk silah an məsələsi. Ağdam-Xan kəndi yolu yavaş-yavaş canlanır. Canlandıqca təbii ki, Qarabağda dövlətimizlə dövlətçilik edən separatçı sürüsünün canındakı üşütmə də artır. Özlərini o yerə qoymasalar da, Azərbaycan əlbəttə razı ola bilməz ki, göndərdiyi humanitar yardımla şeytan yuvasındakı silahlı bandit qruplaşması da bəslənsin. Çörəyimizi yeyib, suyumuzu içib, özündə güc toplayıb, üstümüzə biraz da xoruzlansın. Bu istisnadır. Odur ki, Ağdam marşrutunun açılması, erməni quldurların maksimum qısa zamanda tərk silahın iki qat zərurətə çevirib, gündəmin yuxarı başına gətirib. Bu, həm də erməni mülkü sakinlərə aparılan ərzağın ədalətli bölüşdürülməsi və xuntacı terrorçular tərəfindən mənimsənilməməsi üçün ümumən prosesə nəzarətimiz üçün vacibdir. Bu xüsusda gözlənirdi ki, növbəti mərhələdə Bakı tərk silah məsələsini bütün qətiyyəti ilə qoyacaq. Əslində elə həmin mərhələdir. Təsadüfü deyil ki, bugün Xarici İşlər Nazirliyində Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyevin Azərbaycan Prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyovun və Xarici İşlər Nazirinin müavini Fariz Rızayevin iştirakı ilə ölkədə akreditə olunmuş diplomatik korpusun təşkil olunan briefingdə rəsmi Bakının İravana qarşı səsləndirdiyi əsas tələblərdən biri məhz Ermənistanın Azərbaycanın suverenliyini və ərazi bütövlüyünü pozmağı dayandırması və Qarabağda separatizm və terrorizmi dəstəkləməkdən əl çəkməsi ilə bağlı olub. Bundan əlavə, ərazimizdən Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin dərhal çıxarılması, Ermənistana tabi olan qondarma rejimin hərbi və hökumət strukturlarının ləğvi və torpaqlarımızda qanunsuz yerləşmiş erməni silahlı qüvvələrinin tərk silah olması tələb edilib. Yalnız o halda qondarma rejimin nümayəndələrinə amnistiya tətbiqinin mümkünlüyü bəyan olub. 10.000 nəfərdən çox erməni silahlı qüvvələri qanunsuz olaraq Azərbaycan ərazisində yerləşməkdə davam edir. 100-dən çox tank və digər zirehli texnika, yaylım atəşli raket sistemləri də daxil olmaqla 200-dən artıq ağır artilleriya qurğusu, onlarla müxtəlif radio elektron mübarizə sistemi və 200-dən çox min atan sistem hazırda Rusiya sülhməramlı kontingentinin müvəqqəti nəzarətində olan ərazilərimizdə yerləşdirilib. Azərbaycan ərazisindəki silahlı birləşmələr birbaşa Ermənistanın dövlət büdcəsindən maliyyələşdirilir, briefingdə qeyd olunub. Təsəvvür edirsiniz, bu faktiki bir min ordudur. Azərbaycanda sən demə iki ordu varmış, üstəlik təzə-təzə öz yurt yerlərinə qaydan Azərbaycanlı əhalinin böyür başındadır bu qanunsuz silahlı birləşmələr. Hansı normal özünə hörmət edən dövlət buna dözər? Biz də dözməyəcəyik. Hələ harasıdır? Briefingdə o da bəyan edilib ki, separatçılar Qarabağda qeyri-qanuni yerləşdirilmiş radio elektron mübarizə sistemlərindən istifadə eləməklə mülkü təyyarələrə ciddi təhlükə yaratmağa davam edirlər. Stat: İyulun 13-ü, 24-ü, 27-si, avqustun 21-i, sentyabrın 1-i tarixləri də daxil olmaqla son bir neçə ay ərzində Azərbaycan hava yollarının mülkü təyyarələri ilə yanaşı, xarici dövlətlərin mülkü təyyarələri də radio elektron müdaxiləyə məruz qalıb. Bu müdaxilələr insanların və hava hərəkətinin təhlükəsizliyi üçün ciddi təhdiddir. Beynəlxalq Mülki Aviasiya Təşkilatı, ABŞ Rusiya sülh məramlı kontingenti bu kimi təhdid xarakterli fəaliyyətlərlə bağlı məlumatlandırılıb. Şək şübhəsiz, Azərbaycan dövlətinin belə bir tədbiri düzənləməkdə əsas məqsədi səfir diplomatlar vasitəsilə beynəlxalq birliyə aydın və net bir mesaj çatdırmaqdır. Yəni, sonra deməsinlər ki, demədik. Bəhanə gətirib eşitməmişi söyləməsinlər, gözlərini bərəltməsinlər və ona da əmin olsunlar ki, biz müharibə arzulamırıq, çünki sülhpərvər dövlətik. TEXA rəisi Əli Nağıyevin bugün başqa bir tədbirdə səsləndirdiyi Azərbaycan müharibə istəmir, biz erməni əhalisini birlikdə yaşamağa çağırırıq sözləri də digər əlimizdə sülh göyərçini tutduğumuzun mesajıdır.
Fəqət torpaqlarımızda ikinci bir dövlətə, ikinci bir orduya da təhəmmül eləməyəcəyik. Müxtəsəri separatçılar üçün geri sayım bitir. Lap dəqiq artıq bitib. Məsləhətdir ki, amnisiya şansını itirməsinlər. İkinci belə şans olmayacaq. Müsavat.com Zahid Səfəroğlu. Tehrandan Bakıya hədə, hərbi gücə əl ata bilərik. Ermənistanla sərhədi saxlamaq və Ermənistanın ərazi bütövlüyünə hörmət etmək İranın qırmızı xəttidir. Lakin təəssüf ki, Azərbaycan siyonist rejimi İsrail nəzərdə tutulur. Türkiyə və Səudiyyə Ərəbistanının əməkdaşlığı ilə regionun coğrafiyasını dəyişməyə çalışır. Axaraz xəbər verir ki, bu sözləri İran Parlamentinin Milli Təhlükəsizlik Komitəsinin sədr müavini Şəhriyar Heydəri İran mediasının açıqlamasında deyib. Bölgənin geosiyasətindəki dəyişiklik İranın qırmızı xətlərindən biridir və biz çox yaxşı qonşu olan Ermənistan ilə ümumi sərhədlərimizdə heç bir dəyişikliyi qəbul etmirik. Bu ölkə ilə uzaq keçmişdən sülh münasibətləri olub, o bildirib. Heydəri qeyd edib ki, Azərbaycanın regionda gərginlik yaradacaq addımlar atmaması daha yaxşıdır. Lazım gəlsə, İran da belə bir halın qarşısını almaq üçün hərbi gücə əl atacaq. Lakin bizim Azərbaycana tövsiyəmiz budur ki, Ermənistanla problemlərini diplomatik vasitələrlə həll etmək daha yaxşıdır. İran da Ermənistan və Azərbaycan arasında vasitəsi kimi çıxış etməyə hazır olduğunu bildirib. O qeyd edib ki, ən yaxşı yol diplomatiyadır. Əgər Azərbaycan siyonist rejim və ABŞ-ın mövcudluğuna uyğun olaraq İran sərhədlərində addımlar atsa, İran mütləq reaksiya verəcək. Xatırladaq ki, ABŞ-ın mövcudluğu üçün Ermənistan çalışır və regiona xarici oyunçuları dəvət edən də Ermənistandır. ABŞ-ın hərbi qüvvələrinin hazırda Ermənistanda təlimləri davam etdirdiyini nəzər alsaq, Heydərinin bu açıqlaması sadəcə məntiqdən və siyasi diplomatiyadan kənar hayasızlıqdır. Zəngəzur dəhlizi açılacaq. İrəvan istənilən ssenaridə Zəngəzur dəhlizini açmalı olacaq. Axaraz xəbər verir ki, bu barədə Xəzər Strateji Araşdırmalar İnstitutunun baş direktoru İqor Korotsenko bildirib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxan Ermənistan-Azərbaycanla Türkiyə arasında məncənədə sıxılmış qoza bənzəyəcək. Bir az daha təsir göstərdikdə partlayacaq. Ermənistan NATO-ya qəbul edilməyəcək. Türkiyə bloka salacaq. İstənilən ssenaridə İrəvan-Zəngəzur dəhlizini açmalı olacaq. Karetsenko qeyd edib. Tilsim qırılır, Nikol paytaxtı itirir, Qarabağı xatırlayacaq. Ermənistanda İrəvan şəhər mer seçkilərinin nəticələri bəlli oldu. Nikol Paşinyanın partiyası 33%-lik səs qazanıb, 65 mandatdan 24-ünü toplaya bilib. Qlobal İnfoaz xəbər verir ki, bu sözləri politoloq Əhməd Əlili deyib. Onun sözlərinə görə mer seçilməsi üçün 33 mandatın lazım olduğunu hesaba alsaq, Paşinyanın vətən müqaviləsi üçün əlavə 9 səs lazımdır. Paşinyanın koalisiyaya gedəcəyi gözlənilir və ən mümkün namizət məşhur Vazgen Sarkisyanın qardaşı Aram Sarkisyanın rəhbərliyi etdiyi Respublika Partiyası ilə olacağı ehtimal olunur. Bu halda 32 səs toplanır və 1 səs çatmır. Digər mümkün koalisiya isə keçmiş Paşinyancı Ayk Marutunyanın Milli Proqres, Andrenik Tevanyanın Ana Ermənistan və Vardan Qukasyanın Milli Səs Partiyası arasında mümkündür. 33 səs toplanır. Ermənistanda uzun müddətdir ki, Paşinyana rəqib formalaşdırmaq alınmırdı. Yerli ermənilər Robert Köçəryan və Sarkisyanın iştirak etdiyi bütün təşəbbüslərdə protest səs verməsi ilə Paşinyanı dəstəkləməkdə davam edirdilər. İndi isə keçmiş Paşinyancı Ayk Marutyan önə çıxır. Yeni nəsil müxalifətin hakimiyyətin içindən çıxması normal politoloji fenomendir. Beləliklə də Ermənistanda yeni müxalifət lideri formalaşır. 2020-ci il Qarabağ məğlubiyyətindən sonra Paşinyandan üz döndərmiş bütün proqressiv siyasi qüvvələr Ayk Marutunyan ətrafında birləşə bilərlər. Politoloq deyib ki, seçkinin nəticələrini Ermənistan cəmiyyətinin siyasi mövqeyi hesab etmək olmaz. Qanunvericiliyə əsasən seçkilərdə şəhərdə yaşayan qonaqlar da iştirak edə bilərlər və iştirak ediblər. Yerli ermənilərin seçkiyə olan çox aşağı marağı cəmiyyətin apolitikliyi fonunda, yəni 20% plus seçici iştirak. İrəvanda olan şəhər qonaqları əsasən Rusiya vətəndaşı olan erməni və qeyri-erməni kimlikli şəxslərin prosesdə iştirakı seçkilərin taleyini həll edib. Paşinyan bu qarşılıqdan daha zəif çıxdığı üçün Qarabağla bağlı olan məsələlərdə müxalifətin istədiyi kimi hərəkət edə və daha sərt bəyanatlar verə bilər. Həmçinin çox mümkündür ki, bizim başımız daxili məsələlərə qarışıb. Qarabağla danışıqlara sonra qayıdarıq kimi argument bundan sonra Ermənistan hakimiyyəti tərəfindən tez-tez səsləndirilsin.